Xristian kilsəsinin ən qədim bayramlarından biridir. O 6-cı əsrdə xüsusilə qeyd olunmurdu. 528-ci ildə Antioxiyada imperator Yustinianın vaxtında dəhşətli zərzilə nəticəsində çoxlu insanlar həlak oldu. Bir bəladan sonra ikinci bir bəla baş verdi. Bu vəba epidemiyası idi. Hər gün minlərlə insan həlak olurdu. Bu çətinliklərdən bin dildar Xristian öz fikrini irəli sürərək bildirir ki, Mirkma dini bayramı daha təntənəli şəkildə qeyd edək və gecəni Allaha dua edərək keçirək. Bugündən sonra Bizansiyada bədbəxtçilik yox oldu. Allaha minnətdarlıq əlaməti olaraq 544-cü ildə kilsə inşa olunur. Bugün Mirkma bayramı Marneulidə də təntənəli şəkildə qeyd olunur. David Ağmaşenebel kilsəsində müqəddəs İlya Çuxvadzanın tərəfindən keçirildi. O bu bayramı münasibəti ilə hər kəsi təbrik etdi. Marneulli Bələdiyyəsinin icra başçısı Mirab Topçişvili cari ilin fevralın 7-dən 12-sinə qədər Beynəlxalq Mədəniyyət Festivalı çərçivəsində İspaniyanın Loret de Mar şəhərində rəsmi səfərdə olub. İcra başçısı Loret de Mar şəhərinin meri ilə görüşüb. Görüşdə Loret de Mar və Marneulli bələdiyyələri arasında dostluq münasibətlərinin yaranmasından danışıblar. Həmçinin mədəni və iqtisadi əməkdaşlıq münasibətlərinə də toxunublar. Səfər çərçivəsində icra başçısı festivalda da iştirak edib. Bu festivala icra başçısı ilə birlikdə Marneulli-nin mədəniyyət evində fəaliyyət göstərən Gürcü Uşaq Xalq Rəqs Ansamblı Enguri-də dəvət almışdı. Qeyd eləmək lazımdır ki, İspaniyanın Loret de Mar şəhərində keçirilən Beynəlxalq Mədəniyyət Festivalında Enguri Ansamblı qalibiyyətə nail oldu. Belə ki, ansambl festivalın ən yüksək mükafatına Gran Priyə layiq görüldü. Şəhər merinin şəxsi dəvəti ilə rəsmi səfərdə oldum. Loret de Mar şəhərinin meri ilə görüşdüm. Kataloniya şəhərlərindən biridir. Dəniz sahili istirahət şəhəridir. Rəsmi səfərim çərçivəsində iki ölkə arasında yarana biləcək əməkdaşlıq barədə müzakirələr apardıq. Ümumiyyətlə, şəhərimizin təbii iqlim şəraiti barədə buraya nə kimi sərmayənin yatırılmasının mümkünlüyü haqqında məlumat verdik. Qarşılıqlı əməkdaşlıq sayəsində nə kimi mədəni tədbirlərin mümkün ola biləcəyindən də söhbət getdi. Ən əsası isə bütün bunlarla birlikdə bələdiyyəmizin Enguri ansamblı sözü gedən şəhərdə festivala qatılmışdı. Uşaqların 70-80% milliyyətcə azərbaycanlılar idi. Onlar gürcü rəqslərini mükəmməl şəkildə ifa edirdilər. Müxtəlif milliyyətlərdən ibarət ansamblımız beynəlxalq festivalda Gran Priyə layiq görüldü. Hesab edirəm ki, bu hadisə bircə dostcasına yaşamamızın nəticəsidir. Rəqs ansamblımız ilk dəfə idi ki, Avropa ölkəsinə qastrola getmişdi. Bilirsiniz, incəsənət din və milliyyət tanımır. Yalnız dost münasibətləri və incəsənədə sevgi bizim ansamblımızın qalibiyyətinə səbəb oldu.